Azərbaycanın Braziliyadakı səfirliyinə Braziliya vətəndaşı, San Paulo ştatında yaşayan 10 yaşlı Marlon adlı bir uşaqdan məktub daxil olub. Əskərə məktub layihəsi çərçivəsində yazılan məktubda balaca Marlon Azərbaycan döyüşçülərini salamlayaraq onlara gedən müharibədə uğurlar arzulayıb. Qeyd olunub ki, balaca şirniyyat almaq üçün ona verilən pullara qənaət edib və istərdi ki, əskərlərimiz bu pula özlərinə şirniyyat alsınlar. Məktuba 6 Amerika Birləşmiş Ştatları dolları pul vəsaiti əlavə olunub. Uşağın anası məktubu yekunlaşdıraraq bu kiçik vəsaitin sevgi ilə göndərildiyini və Marlonun hər gecə Azərbaycan xalqı və əskərləri üçün dua etdiyini bildirib. Sonda bütün sevgi, hörmət və etiramımızı sizə göndəririk sözləri yazılıb. Bildirək ki, Braziliyada 100 mindən artıq erməni yaşadığı halda heç bir vətəndaşımız və soydaşımız yaşamır və bu sırf yerli insanlar tərəfindən Azərbaycan ordusuna dəstək vermək üçün atılan bir addımdır. Turan Ədalət, Baku TV.